Ağcabədi rayon xəstəxanasına xəstəliyin üçün bədənində olan 6 snayper gülləsindən 3-ü hal-hazırda bir dənə də qəlpə var. Bununla əlaqədar getdim Ağcabədi rayon xəstəxanasına, oradan xəstəli kağıdı, qan analizi verməkdən ötən Gülnar xanımın yanına getdim. Mənə də dəliliyi təsdiq edən sənəd verir. Mən dəliliyimi təsdiq edən sənədi qoydum deyə bunu sağ səhv verir. Bu əlilik düşmür. Ağcabədi rayon sakini 2-ci Qarabağ qazisi Zülfü Baxşov bildirir ki, o səhətində yaranan narahatlıq səbəbindən həkimə müraciət edib və qan analizi vermək istəyib. O deyir ki, növbədən kənar qəbul üçün ondan veteranlığını təsdiq edən sənəd istənilib. İddia edir ki, həkimə verdiyi sənəd üçün keçərsiz cavabı alıb və bu zaman aralarında mübahisə baş verib. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Mən Ağcabədi rayonun su kənd sakini, Vətən müharibəsi əlli, Gənc Qazilər İctimai Birliyinin Ağcabədi rayon filial sədri, Baxşov Zülfü Amilov. Ağcabədi rayon xəstəxanasına xəstəliyim üçün bədənimdə olan 6 snayper gülləsindən 3-ü hal-hazırda bir dənə də qəlpə var. Bununla əlaqədar canımda olan yaralara görə Kəranə xanım, getdim Ağcabədi rayon xəstəxanasına, oradan xəstəli qan analizi verməkdən ötən Gülnar xanımın yanına getdim, rayon poliklinikasının şöbəsinə. Mənə də dəliliyi təsdiq edən sənəd verir. Mən dəliliyimi təsdiq edən sənədi qoyuram ortaya Azərbaycan Respublikasının Dövlət Sosial Müdafiə Nazirinin mənə verdiyi 5 illik vətən müharibəsi əlilliyi olduğuma görə. Sənədi qoyuram deyə bunu sağ səhv verir. Bu əlillik düşmür. Ondan sonra qalxdım rayon xəstəxanasının baş həkimi Təranə xanımın yanına. Təranə xanım deyir ki, Gülnar xanım düz deyil, bu sənəd deyil. Mən də bir qazı olaraq Azərbaycan Respublikasının Ali Baş Komandanımız, Prezidentimizdən xahişimiz bu ki, bizim əlilliyimizi təsdiq edən hansı sənəd verir? Cənab Prezident, Cənab Ali Baş Komandan, Azərbaycan Respublikasının birinci xanımı. Axı siz Semaşka xəstəxanasında gəldiniz, bizə görüşü keçirdəndir. Cənab birinci xanım, siz dediniz ki, bizim qardaşımızsınız, hamımız. Sizin qardaşlarınıza bu hörməti qoyulur. Odur ki, ondan görə mən Azərbaycan Respublikasının Prezidenti, Ali Baş Komandanımızın yer necə ki biz yumruq ətrafında birləşib, mənfur erməniyə qalib gəldik, düşmənə qalib gəldik. Odur ki, indən sonra dövlətimizə hansısa bir təxribat olarsa, yenə də bacardığımız qədər canından və qanından keçməyə hazıram. Cənab Ali Baş Komandan, Azərbaycan rayon xəstəxanasında olan öz başınalığa son qoydum. Sizdən artıq dərəcədə xahiş edirəm, bir qazi olaraq.